Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizə xan kebabının sobada necə bişirilməsini öyrədəcəm. Bunu elə bir üsulla eləyəcəm ki, sobanız batmayacaq. Yəni, farqaya bükəcəm və rahat bişirəcəyik. Hazırda ətimizi doğramışıq. Burada ürək qaraciyər və ağciyərdən istifadə edirik. Zövqə görə kim neçə nə qədər istəyir götürə bilər. Zövqə görə duz, və qara istiotdan istifadə edirik. Qarışdırırıq. Gördüyünüz kimi mən quyruqdan istifadə eləməmişəm. Çünki bu ətimizi piliyə bükəcəyəm. Ona görə heç bir quyruqdan istifadə eləməmişəm. Yəni piliyin qalın hissələrindən əlavə eləyəcəyəm. Piliyimiz, baxın, belə bir şəkildədir. Piliyimizin qalın hissələrini kəsib ətimizə əlavə edirik. Biz paydan üzərinə piliyimizi yerləşdiririk və gördüyümüz kimi mən piliyin qalın hissələrindən də ətimizə əlavə elədim. Duzluyub istiotlanmış əti pilin içərisinə tökürük. Faydamızı bükməyə başlayırıq. Farqaya bükdüyümüz əti 200 dərəcə Selsidə 40-45 dəqiqə müddətində pişirməyə qoyuruq. Sobada xan kebabımız bişdi. İndi mən onu sizə göstərirəm. Baxın, yağı da içərisində qalıb. Çox qoxusu da çox ləzzətli. İndi mən onu servis eləyib sizə göstərəcəm. Əziz izləyicilərimiz, xan kebabımız hazırdır. Çox yumuşaq, çox ləzzətli. Nuş olsun.